Mannheim hərracından çox gözəl bir qiymətə alınmış növbəti Range Rover sizə təqdim edirik. 2020-ci ilə məxsus P400. Tam olaraq vuruqsuz, qəzasız və boyasız vəziyyətdə olan bu avtomobilimiz 5 mart tarixində Meyvəli gömrük terminalında tərəfimizdən müştəriyə, yəni sahibinə təhvil verilir. Mannheimdən biz bunu 4.2 qiymətləndirmə ilə əldə etmişik. Və çox gözəl qiymətə, qiyməti sizlərlə paylaşacağıq. Qara rəng, qara salon, HSE, yəni sosu var. Sükan qızdırıcı, Auto Terrain Response, meridian səs sistemi, panoramik lük və s. Dəyərli müştərimizə xeyirli uğurlu olmasını arzu edirik. Siz də bu tip avtomobilləri Meyvəli gömrük terminalında gördüyünüz vəziyyətdə sağ-salamat təhvil almaq istəyirsinizsə, Avtoimport Bakı şirkətinə müraciət edin.